Şütöklənmiş hissə hansı variantda düzgün verilib? Şütöklənmiş hissə həm A, həm B, həm də C çoxluqlarının bir hissəsinin özündə ehtiva edir. Burada A ilə B-nin sanki C çoxluğunu A və B çoxluğu ilə yəni kəşfdiriblər. Baxaq, variantlarımıza baxaq. Deməli, A ilə B-ni birləşdirib C ilə kəşfdirə bilərik. Yəni, varmı? A birləşir B, kəşfir C. Bəli, var variantımız. Çünki əgər A və B çoxluqlarını birləşdirsəydik və onu sonradan C ilə kəşfdirsək, əlbəttə ki, yalnız şifrələnmiş hissə ortaq olaraq kəşfmiş olardı. Deməli, doğru cavabımız A birləşir B, kəşfir C. Digər variantların düz olmadığına da baxa bilərik. A ilə C kəşfdikdə, yəni sadəcə bu hissədir və onu B ilə birləşdirsək, onda B-ni bütövlükdə şifrələmiş olardıq. Deməli, birinci variant doğru deyil. Həmçinin digər variantda da baxa bilərik. ABC-nin kəşfməsi sadəcə bu hissədir. ABC-nin birləşməsi hamısının ştrihlənmiş forması olmalıydı. B ilə C-nin kəsişməsini A ilə birləşdiribsə, geri A çoxluğu da bütövlükdə ştrihlənmiş olardı. Ona görə də sadəcə A birləşir B, kəsişir C variantı doğrudur.